Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Biz sizinlə artıq bir neçə sinifdə hüceyrədə gedən mübadilələr və s. haqqında söhbət etmişik. Bugünkü dərsimizin mövzusu da sanki bizim biliklərimizi bir qədər artırmağa xidmət eləyəcək. Yəni, hüceyrədə gedən maddələr və enerji mübadiləsini daha da dərindən öyrənəcəyik. Ona görə də hüceyrənin enerji mənbəyi ATF deyilən bir mövzu ilə tanış oluruq. Gəlin yada salaq uşaqlar. Siz ATF haqqında müəyyən biliyə maliksinizmi? Mən elə gəlir ki, tez yadınıza düşəcək ki, müəllimə, biz 9-cu sinifdə ATF haqqında söhbət eləmişik. Yəni, bizim 9-cu sinifdə belə bir mövzumuz var idi. Hüceyrədə maddələr və enerji mübadiləsi. Həmin maddələr və enerji mübadiləsində biz hüceyrənin enerji mənbəyi olan ATF haqqında söhbət etmişik. Deməli, bu bizim biliklərimizin doğrudan da olduğunu bizə sübut eləyir. İkinci, siz artıq bilirsiniz ki, qida maddələri parçalananda enerji ayırır. Bunu da bilirik. Yəni, bilirsiniz ki, 1 qram karbohidrat, 1 qram zülal parçalananda 17,6 kilojoul enerji ayrılır. Yağ parçalananda isə onun 1 qramından 38,9 kilojoul enerji ayrılır. Daha nə bilirik? Və siz bilirsiniz ki, orqanizmlərin qəbul elədiyi qida maddələri nəinki təhcə orqanizmi enerji ilə təmin edir. Eyni zamanda həmin qida maddələri orqanizmdə bir çox funksiyaları yerinə yetirir. Yadımıza salsaq, yenə 9-cu sinifi xüsusən zülalların funksiyaları, yağların funksiyaları, karbohidratların funksiyaları, hətta orada suyun, mineral duzların hüceyrədə, orqanizmdə hansı funksiyalar daşıdığını artıq siz bilirsiniz. Və bu qida məhsulları bizə, əgər tələb olunsa ki, gəlin bir onları təsnifləşdirək. Onda görəsən, onu necə təsnifləşdirə bilərik? Və siz hər biriniz mənə müxtəlif cavab verərsiniz. Gəlin onda birlikdə qida məhsullarının təsnifləşdirilməsinə baxaq. Onlara müxtəlif yöndən yanaşa bilərik və təsnifləşdirə bilərik. Bax, bu bizim, misal üçün, təsnifləşdirmənin bir sxemi olsun. Yəni, burada biz nə görürük? Qida məhsulları mənşəyinə görə iki cür olur. Bitki mənşəli məhsullar və heyvan mənşəli məhsullar. Təbii ki, siz deyə bilərsiniz ki, müəllimə biz göbələk də yeyirik. Təbii, onu da daxil eləyə bilərik, amma əsasən bitki və heyvan mənşəli məhsullara bölürük. Bu, bunun bir bölgüsü. Kimyəvi tərkibinə görə, siz artıq bilirsiniz ki, qida maddələri tərkibinə görə yanaşanda onların içində üzvi birləşmələr var və onların içərisində qeyri-üzvi birləşmələr var. Üzvi mənşəli məhsulları götürəndə, yəni burada zülal, yağ, karbohidrat, qidaların tərkibində ən çox qəbul elədiyimiz vitaminlər, bunlar üzvi birləşmələrdir. Ancaq qeyri-üzvi birləşmələri isə həmişə su və mineral maddələr kimi biz bilirik. Və hətta yadınıza salsanız ki, biz duzlardan orqanizmə ilə öz orqanizmamıza hansını sırf duz şəklində qəbul edirik? Təbii deyəcəksiniz ki, xörək duzunu. Digər duzları isə biz qida məhsullarının tərkibində qəbul edirik. Üçüncü, funksiyalarına görə təsnifləşdirmə aparılır uşaqlar. Yenə də yadınıza salın. Yadınıza salsanız ki, hüceyrədə birinci belə sual verilsə ki, ən çox funksiya daşıyan hansı məhsullardır? Tez deyəcəksiniz ki, zülallardır. Ancaq karbohidratlarında, yağlarında, duzunda, suyunda, hüceyrədə hər birinin özünə məxsus funksiyası var. Onları təsnifləşdirəndə biz belə bir təsnifat verə bilirik. Energetik tələbatımızı ödəyənlər, İnşaat funksiyasını yerinə yetirənlər və tənzimləyici funksiya yerinə yetirənlər. Bax, bura nəzər salanda biz görürük ki, hətta bizim mineral duzlarımız belə tənzimləyici funksiya malikdir. Adi yadımıza salsaq ki, qanımızın tərkibində olan duzlar qanın tərkibinin normal qalmasına, orqanizmin daxili maye mühitinin nisbi sabit qalmasına xidmət edir və yaxud da suyun özü onda orqanizmə daxil olan qida məhsullarının hər birinin orqanizm üçün nə qədər əhəmiyyətli olduğunu
bilirik. Su enerji vermir. Təbii ki, biz su içirik, amma o su enerji vermir. Onda bəs sual olunur ki, o su nəyə lazımdır? Suyun funksiyalarını yadınıza salsanız, hüceyrənin çox hissəsi sudan ibarətdir və su hüceyrə üçün vacibdir. Bu deməli bizim qəbul elədiyimiz qidalardır. Onların tərkibində olan maddələrdir. Biz onları təsnifləşdirdik. İndi gəlin görək, bəs hüceyrədə axır bizim mövzumuza uyğun biz deyirdik ki, üzü maddələr parçalanır və enerji ayrılır. Və bu enerji nəyə sərf olunur? Və yaxud da digər suallar bizə verilsə ki, ATF-in hüceyrədə funksiyası nədən ibarətdir? ATF hardan alınır? ATF yarananda, ATF parçalananda enerji necə ayrılır? Nə qədər enerji tutulur, onda saxlanılır? Nə qədər enerji ayrılır? Bunları siz bilirsiniz. Amma bir daha yadımıza salırıq ki, bax bu maddələr orqanizmidə, bilavasitə orqanizmidə gedən həyat proseslərinin gedişinə mütləq və mütləq lazımdır ki, orqanizm qidanı qəbul eləsin və bu zaman ATF alınsın və ATF-in tərkibində olan enerji orqanizm üçün sərf olunsun. Siz belə bir sxemə nəzər salın. Deyəcəksiniz ki, müəllimə, biz bunu bilirik. Yəni, bizim əvvəlki keçdiyimiz dərslərimizdə, xüsusən 9-cu sinifdə yenə yadımıza salırıq ki, biz bu maddəni tanıyırıq. Burada nə var? Burada ATF var, ADF var, AMF var. Yəni, ATF adenazin trifosfat turşusu, ADF adenazin difosfat turşusu, AMF adenazin monofosfat turşusu. Nəyə görə bu adları alıb? Əgər 3 dənə fosfat turşusu qalığı görürüksə, bu ATF-dir. 2 dənə görərəmsə, bu ADF-dir. Əgər 1 dənə görərəmsə, bu AMF-dir. Deməli, burada siz artıq bilirsiniz ki, ATF-də 2 dənə makroergik rabitə var və hər bir makroergik rabitənin saxladığı enerji 40 kilojouldur. Deməli, bir ATF molekulasında 80 kilojoul enerji tutulur, saxlanılır. Və burada ATF-in özünün yenədən nukleotid mənşəli olduğunu görürsünüz. Nukleotidləri yadımıza salsaq, nukleotidlərin hər birinin tərkibində azotlu əsas varıdı, karbohidrat varıdı, bir də fosfat turşusu qalığı varıdı. Amma burada fosfat turşusu qalığının 3 dənə olduğunu biz görürük. ATF hüceyrənin vahid universal enerji mənbəyidir. Yəni, ATF-siz hüceyrədə həyat prosesləri gedə bilməz. Çünki hər bir proses üçün istər qidalanma, istər böyümə, istər ziral biosintezi, istər çoxalma, hüceyrənin çoxalması, hansı biz fiziyoloji prosesi yadımıza salsaq, onun getməsi üçün enerji lazımdır. Bu enerji hardan alınır? Bu enerji alınır ATF-dən. Bəs ATF hardan sintez olunur? Artıq izah elədik ki, qida maddələri parçalananda enerji ayrılır. O enerjinin bir qismi istilik şəklində ətrafa yayıla bilir, bir qismi isə ATF şəklində toplanıb saxlanılır. Deməli, ATF-in xüsusən əzələlərdə, gedən proseslərdə rolunu mütləq və mütləq yadımızdan çıxartmamalıyıq. Buna görə də bizim orqanizmamızda ATF-in sintezi üçün gedən vacib proseslər qidalanmamız və həmin qida maddələrinin parçalanması olur. Yəni, yeməliyik ki, qidalanmalıyıq ki, orqanizmi də ATF də sintez olunsun. ATF-in parçalanması zamanı biz deyirik ki, fosfat turşusu ayrılır. O fosfat turşusu görəsən, orqanizmi də qalır mı, yığılır mı? Xeyr uşaqlar. Daima deməli, ATF-dən alınır ADF, AMF, sonra isə ADF-dən bilavasitə sintez olunur ATF. Deməli, bu proses dövri qaydada orqanizmlərdə davam edir. Amma gəlin görək, ATF nə zaman sintez olunur? Yadımıza salsaq, bizim yenə də əvvəlki dərslərimizdən ki, bax, bu bizim dediyimiz prosesdir. Yəni, ATF-in AMF-yə qədər və AMF də tərsinə, yəni artıq o özünə fosfat turşusu qalığı birləşdirib, ATF-ə qədər bu gəlib təkrarən onun sintezinə sərf oluna bilər.
Və burada ATF hardan sintez olunar sualı meydana çıxanda? ATF, yadımıza salsaq, hüceyrədə gedən maddələr mübadiləsində biz oksigensiz parçalanma heterotrof orqanizmlərdə, oksigenli parçalanma yenə heterotrof orqanizmlərdə və fotosintez prosesi. Bax, belə bir sxemə nəzər salanda biz bunu buradan görürük. Yəni, buradan görürük ki, bu üç proses zamanı ATF sintezi olunur. Və eyni zamanda burada nə görürük? Deməli, burada biz görürük ki, ATF orqanizmidə gedən bütün həyat proseslərinin əsas enerji mənbəyidir. Yəni, orqanizmidə böyümə, hərəkət, biosintez, aktiv danışınma, sinir oyanmaları, hər birinə enerji lazımdır. O enerjini hardan alır? ATF-dən. Deməli, orqanizmidə gedən bütün proseslər enerji üçün ATF-ə minnətdardır. Bax, bizim dərsimizdə bugün yadımıza salacağımız və biləcəyimiz bunlar olur uşaqlar. Yəni, bununla da biz ATF haqqında olan məlumatımızı bir qədər də genişləndirmiş oluruq. Mən bilirəm ki, siz mütləq dərsi oxuduqdan sonra tapşırıqları işləyirsiniz. Və o tapşırıqlarınıza nəzər salanda orada sizin eyni zamanda çox asan-asan məsələləriniz var. Yəni, təsəvvür eləyirəm, mən şifahi qaydada birini deyirəm ki, mənə sual düşsə ki, 3 molekula ATF özündə nə qədər enerji saxlayır? Təbii ki, o dəqiqə deyəcəksiniz ki, müəllimə, əgər 1 molekulu onu 80 kilojoul enerji saxlayırsa, onda 3 molekulunu tapmaq üçün 3-ü mən vuracağım 80-ə, eləyəcək 240 kilojoul. Və yaxud da soruşsalar ki, 2 molekula ATF-in tərkibində neçə makroergik rabitə var? Tez deyəcəksiniz ki, orada makroergik rabitələrin sayı 1 molekulda 2 olduğuna görə 2 molekulda 4 olar. Yəni, bu tapşırıqları da yerinə yetirməklə siz öz biliyinizi daha da möhkəmləndirmiş olarsınız. Amma uşaqlar, yenə bir tövsiyəm var. Bunu heç vaxt yaddan çıxartmayaq. Hal-hazırda bizim böyük düşmənimiz var. Koronavirus. Çalışaq bu xəstəliyə qalib gələk. Bunun üçün hər birimizin vəzifəmiz nədən ibarətdir? Maskalardan istifadə eləyək, sosial məsafəni qoruyub saxlayaq, çox bir yerə toplaşmayaq, özümüzü və başqalarımızı qorumaq üçün və eyni zamanda biz şəxsi gigiyena qaydalarına əməl edək. Bununla həm özümüzü, həm də ətrafdakilərimizi qorumuş olarıq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, əziz şagirdlər. Bugün sizlərlə biz alkan molekullarının fəza quruluşlarını öyrənəcəyik. Alkan molekullarının fəza quruluşlarını başa düşmək üçün biz karbonun elektron quruluşuna diqqətlə nəzər salmalıyıq. Yadınızda isə 8-ci sinifdə karbonun elektron quruluşunun 2s2, 2p2 ilə qurtardığını öyrənmişdik. Daha sonra elektronlar, 2s2 elektronları həyəcanlanaraq 2s1, 2p3 formasına keçirdilər. Bu şəkildə olduqda 4 orbital tək elektronla dolmuş olur və bu 4 orbital qarışdıqda bizə hibrid orbital, sp3 hibrid orbitallarını verirdi. Yəni, karbon alkanlarda birləşmə əmələ gətirdikdə s və 3p orbitalı ilə deyil, onların qarışaraq ortaya çıxardıqları sp3 hibrid orbitalları ilə rabitə əmələ gətirdilər. sp3 hibrid orbitalları da bir-birlərinə enerji cəhətdən bərabər orbitallardır və fəzada bir-birindən mümkün olan ən uzaq məsafədə yerləşirlər. sp3 hibrid orbitallarının fəzada yerləşməsi ekranda gördüyünüz kimi olur. Kitabınıza sp3 hibrid orbitallarının fəzada yerləşməsi bu şəkildə verilmişdir. 4 sp3 hibrid orbitalı fəzada bir-birindən bərabər uzaqlıqda yerləşirlər və bu formada bir-birlərinə ən uzaq məsafədə yerləşdiklərində tetrahidrik quruluş əmələ gətirirlər. Tetrahidrik quruluşun da bucaq, valent bucağı 109,28 dərəcə olacaqdır.
Nəyə görə SP3 hibrid orbitalları bu formada yerləşir? Çünki SP3 hibrid orbitalları da digər orbitallar kimi elektronlardan ibarətdir və elektronlar da hamısı mənfi yüklü zərrəciklərdir. Nəticədə elektronlar bir-birlərini mümkün olan ən uzaq məsafəyə doğru itələyəcəklər. Yəni, mənfi mənfini itələyir. Və nəticədə gördüyümüz kimi karbonun SP3 hibrid orbitalları əmələ gəlir və hidrogenlərin S orbitalları ilə rabitə əmələ gətirib metanın keçən dərs göstərdiyimiz quruluşunu əmələ gətirirlər. Biz metanın quruluş formulunu, qrafik formulunu bu şəkildə yazmışdıq. Həmin formulun fəzada quruluşu isə SP3 hibrid orbitalların valent bucaqlarına və fəzada yerləşmələrinə uyğun olacaqdır. Yəni, hidrogenlə birləşdikdə artıq bunlar sadə hibrid orbitallar deyil və kimyəvi rabitələr, yəni polyar kovalent rabitələr olacaq. Polyar kovalent rabitələr olduqda da hidrogenlər bir-birlərindən mümkün olan ən uzaq məsafədə yerləşəcəklər. Bu 4 rabitə də SP3 və S orbitalları arasında əmələ gələn 4 rabitədə sigma rabitəsi olacaqdır. Metanın fəzada yerləşməsinin bu şəkildə izah edə bilərik. Yəni, SP3 hibrid orbitallarının bir-birindən ən uzaq məsafədə yerləşməsinə uyğun olaraq, əmələ gələn 4 sigma rabitəsi də bir-birindən ən uzaq məsafədə yerləşəcək. Kitabınıza bu şəkildə metanın 3 ölçülü quruluşu verilmişdir. Az öncə göstərdiyimiz Mir kürəcik modelini də buna uyğun olaraq verilmişdir. Bu bucaq dərəcəsinə valent bucağı 109-28 dərəcə olacaq. Bu molekulu istədiyimiz formada döndərsək, bu bucaq dərəcəsi dəyişməyəcək. Ekranın ən solunda isə metan molekulunun kürəcik modeli verilmişdir. Bildiyimiz kimi alkanlar bir-birindən CH2 qrupu qədər fərqlənirlər. Yəni, metandan sonra etan gəlirdi. Etan, metandakı hidrogenin birinin CH3 qrupu ilə əvəz olunması ilə əldə edilir. Yəni, bu hidrogeni CH3 qrupu ilə əvəz eləsək, onda etan molekulunu əldə edəcəyik. Gəlin, metanın mil kürəcik modeli ilə etanı qarşılaşdıraq, gördüyümüz kimi, buradakı hidrogenin biri bir CH3 qrupu ilə əvəz edilib və nəticədə etan molekulu əmələ gəlmişdir. Etan molekulunda karbon-karbon arası rabitələr sigma rabitələr olduğu üçün bu rabitə boyunca molekul dönə bilər, fırlana bilər. Yəni, bu istiqamətdən baxdığımızda molekul elə bir quruluşa gələ bilər ki, hidrogenlər üst-üstə düşsün. Belə olduqda molekulda müəyyən bir gərginlik əmələ gəlir və molekulu bu istiqamətdə döndərməyə məcbur edir. Belə olduqda isə 6 hidrogen bir-birindən mümkün olan ən uzaq məsafədə yerləşir. Bunlar sigma rabitə boyunca molekulun fırlanabilməsinin nəticələridir. Etandan sonra gələn digər alkanlarda bir-birlərindən CH2 qrupları qədər fərqlənirlər. Yəni, etan molekulunu götürsək və araya bir CH2 qrupunu əlavə etsək, onda propanı əldə edəcəyik. Bu da propanın mümkün mil kürəcik modelidir. Gördüyümüz kimi bu quruluşu biz ekranda belə yaza bilərik. Xətti formada yazılan qrafik formulunda karbon və hidrogenlər görünmür. Xətti quruluş propanın əsas ana xəttini göstərmiş olur. Yəni karbon, karbon, karbon bu ardıcıllığı müşahidə etsək, onda karbonların bucaq şəklini, V şəkilli forma əmələ gətirdiyini görəcəyik. Eyni şəkildə bir CH2 daha əlavə etdikdə bir bucaq daha əmələ gəlmiş olur və nəticədə alkanların uzun zincirləri ziqzaq quruluşları formasında böyüyür. Öyrəndiklərimizə əsasən gəlin bir tapşırığı yerinə yetirək. Nisbi molekul kütləsi 14m-12 olan alkanın karbon atomlarının sayını və hidrogen atomlarının sayını müəyyənləşdirin. Sualın qoyuluşunda N hərfindən istifadə edildiyi üçün alkanların ümumi molekul formulunu yazdıqda biz çaşa bilərik. Çünki biz daha öncə öyrənmişdik ki, alkanların
İmumi molekül formülü CnH2n plus 2'dir. Eğer n burada istifadə edilibsə, biz onu m ile əvəz eləyə bilərik. Deməli, nisbi molekul kütləsi 14n minus 2 olan alkan. Alkanların ümumi formulundan onların nisbi molekul kütləsini 12m plus 2m plus 2 olduğunu yaza bilərik. Bu da 14m plus 2 edəcəkdir. 14n minus 2 ilə 14m plus 2-ni bərabərləşdirək. Buradan biz karbon atomlarının və hidrogen atomlarının sayını müəyyənləşdirməyə çalışacağıq. Deməli, bu molekulun tərkibində mövcud olan karbon atomlarının sayı n minus 1 olacaqdır. Hidrogen atomlarının sayı isə buna uyğun olaraq karbon atomlarının sayından 2 dəfə çox və üstə gəl 2 ədəd. Yəni 2 vurulsun n minus 1 plus 2. Bu da müvafiq olaraq 2n edəcəkdir. Deməli, həmin alkanda karbon atomlarının sayı n minus 1, hidrogen atomlarının sayı isə 2n olacaqdır. Əziz şagirdlər, bildiyiniz kimi hal-hazırda ölkəmizdə pandemiya vəziyyəti mövcuddur. Bu şəraitdə biz müəyyən qaydalara riayət etməliyik ki, sağlam qalaq. Yəni, bir-birimiz arasındakı sosial məsafəni qorumalıyıq, əllərimizi tez-tez yumalıyıq, başqalarının əşyalarına toxunmamalıyıq. Çalışmalıyıq ki, sinifimizi və məktəbimizi təmiz saxlayaq, təhlükəsiz istirahət məkanlarını seçək. Təhlükəsiz istirahət məkanları dedikdə, yaxşı havalandırılan, açıq hava altında mövcud olan istirahət məkanlarını seçək. Kütləvi tədbirlərdən çəkinək. Çünki kütləvi tədbirlərdə sosial məsafəyə riayət eləmək çətindir. Bildiyimiz və bacardığımız şeyləri başqaları ilə də paylaşaq. Həm özümüz öyrənək, həm də başqalarının öyrənməsinə kömək edək. Sağ olun, salamat qalın, sağlam qalın. Hello, dear 10th graders. Welcome to our lesson. First of all, I would like to congratulate all of you on our victory. Long live Azerbaijan President. Long live Azerbaijan Army. Today, we'll continue talking about our best friends, our books. And I'll start our lesson with quotation. I like this quotation very much by Bacon. Some books are to be tasted, others to be swallowed, while a few ones are to be chewed and digested. I think you have guessed. Today we'll be talking about the best authors and their best works. The topic of our today's lesson is literary world of Azerbaijan. Okay, let's get started. Let's start with Shah Ismail I. Shah Ismail I wasn't only a great Shah statesman, military leader, and the founder of Safavid dynasty, but he was also a talented poet of his time. He was among the first poets who wrote his poems in his native Azerbaijani. Writing under the pen name Hatayi, Shah Ismail I produced a large volume of lyrical poetry. His well-known poem, Dahnim, 10 Letters, was written in Azerbaijani, and it preceded Muhammad Fizuli's Leyli and Majnun. Besides, Shah Ismail I wrote the Book of Morals. Okay, now let's speak about our great poet, great Azerbaijani poet Nizami Gencevi. Nizami Gencevi's heritage is widely appreciated in the world literacy. Nizami was the pen name of Ilyas ibn Yusuf, means one who strings syllables. Nizami Gencevi wasn't a card poet, but he dedicated most of his poems to some rulers. That was a tradition of that time to dedicate poems to rulers who
were great poets. But Nizami always avoided cart life. Nizami Gencevi was a master of Mesnavi, double rhymed verses. And Nizami Gencevi was well known for his five long narrative poems. The main is Five Jewels, Quinery, and also known as Hamsa. The first of the five treasures is called The Storehouse of Mystery. You see, dear children, the storehouse of mystery or the treasure of mystery, Iskender Name, seven beauties, Khosrov and Shirin, Leyli and Majnun. And another treasure is about medieval romances, Alexander the Invader and Bahrama Gur. In his works, Nizami Gencevi always glorified love, friendship, justice, and humanism. And the manuscript of Nizami's Hamsa is kept in the British Museum Library. Now let's speak about Muhammad Fizuli. Muhammad Fizuli. Fizuli was the pen name of the greatest Azerbaijani poet, writer, and thinker Muhammad bin Suleyman. Being one of the greatest contributors to Divan tradition of Azerbaijani literature, Muhammad Fizuli wrote his poems, his thoughts, and points of views in Azerbaijani, in Persian, and in Arabic. Although his Turkic works were written in the Azerbaijani dialect of Turkish language, Muhammad Fizuli was well versed in both the Ottoman and Chagatai Turkish traditions as well. Muhammad Fizuli used all of genres known medieval Oriental literature. Muhammad Fizuli was well educated in almost all subjects. He also was well informed in mathematics and astronomy. He is famous for his ghazals and lyrical poetry. His poetry is notable for its inclusiveness. In his works, Fizuli always spoke against injustice, illiteracy, and cruel rulers. And now I would like to talk about the great Azerbaijani poet, playwright, and academician who truly belonged to his people, Samet Vurğun. Samet Vurğun marked a new stage in the history of the Azerbaijani poetry and literature. Samet Vurğun's best-known works are dramas, Farhad and Shirin, Vagif, and his poems, Muğam, Kamsamol, Basti, and the Manifest of Youth. Now let's speak about Mirvari Dilbazi. Mirvari Dilbazi, one of the greatest Azerbaijani poets. She wrote a number of poems and books for children, such as The First Spring, Spring is Coming, then Algerian Girl, Memories, Love for Motherland, To My Young Fellows, and others. Besides, Mirvari Dilbazi translated works by such famous writers and poets as Alexander Sergeyevich Pushkin, as by Nizami Gencevi and Khagani. In 1979, Mirvari Dilbazi was honorary titled People's Poet of Azerbaijan. Our Karabakh, land of beauty, Shusha. Shusha is the cradle of art, of music. Shusha is the homeland of a number of great, talented, outstanding people, musicians, singers, such as Khurshidbanu Natavan, Khan Shushinsky, Uzeyir Hacıbeyli, Bülbül, Molla Panah Vagif, and others. Now I would like to give you information about Khurshidbanu Natavan. Khurshidbanu Natavan was a daughter of Mehdi Gulu Khan, the last ruler of the Karabakh Khanate. Khurshidbanu was notable for her ghazals and her subtle, graceful ghazals. Verses spoke of love and the love of nature. In 1872, Khurshidbanu Natavan established a literary circle in Shusha, in which she
united all the progressive poets of that time. Khurshid Banu Natavan's glory passed on from generation to generation. Khurshid Banu Natavan founded springs, and the springs that were founded by her were called Natavan springs. You can see these children, Natavan springs and Khurshid Banu Natavan's palace. Khurshid Banu Natavan was actively engaged in philanthropy after her father's death, promoting social and cultural development of Karabakh. And Khurshid Banu Natavan also founded and sponsored literary societies, not only in Karabakh, but also in the whole country. One of them was Majlisi Uns, the Society of Friends. It was especially popular. And I would like to tell you that Khurshid Banu Natavan was actively engaged, and she attached a great importance and did a lot for the development of the famous breed of Karabakh horses in Azerbaijan. The horses from her stud were considered as the best ones in Azerbaijan. In an international show in 1867 in Paris, Karabakh horse from her stud named Khan received a silver medal. And I would like to tell about Khurshid Banu Natavan's and Alexander Dumas' meeting. As you know, dear children, when Alexander Dumas traveled to Azerbaijan, he met Mehtigulu Khan, his wife, and a young daughter, Khurshid Banu Natavan, and her husband. They played chess. Khurshid Banu's playing chess inspired Dumas. Dumas was 56, but Khurshid Banu Natavan was 26. She won chess match, and in signs of inspiration and admiration by her keen mind and her outstanding talent, Dumas presented her a pearl chess set. And dear children, as you see, our national leader Heydar Aliyev is cutting the ribbon in the opening ceremony of Molla Panah Vagif's tower. And we strongly hope that our president, Commander-in-Chief Ilham Aliyev, will cut a lot of red ribbons in opening ceremonies of our historical monuments that have been destroyed as a result of Armenian vandalism. Now let's take our grammar booster. Our topic is reported speech. So when we want to imitate someone's words, we use reported speech. Quoted speech is direct speech, and reported speech is indirect speech. Pay attention, children. So, in writing, when we use quoted speech, she says, then we put a comma, and the first word is capitalized. Then, quotation mark, the last quotation mark, is put outside the period. She says, my brother is a student. Pay attention, in reported speech we say, she says that, or we can omit that, her brother is a student. The teacher says to us, Samet Vurgun is a great poet of Azerbaijan. Dear children, remember that whenever you use tells, for example, to us, we say tell us. Now we'll speak about this later. So, says to us, says to him, says to her. Okay, remember please. So, when you say, when you hear something on the radio, for example, on the news, yes, some statements, for example, he says that Samet Vurgun is a great Azerbaijani poet. But we can also use tell when there is a direct object. When somebody's speech is directly towards you, he's talking directly to you, we use tell. Tell us, tell him, tell her. The teacher tells us that Samet Vurgun is a great poet of Azerbaijan. So, one more time, let's remember. Say is used when there is no person or pronoun as an object. But tell is used when there is a pronoun as an object. There is a person or pronoun as an object.
The teacher says that Chingiz Abdullayev is a well-known detective writer. The teacher tells us Chingiz Abdullayev is a well-known detective writer. Okay, let's practice, dear children. Exercise number 3, you have to change the sentences into reported speech. Samra says Samat Vurgun's dramas are popular. Samra says that Samat Vurgun's dramas are very popular. Pay attention, in quoted speech, we use comma, again quotation mark, and the last quotation mark outside the period. Anar says, Mirvarid Dilbazi was one of the greatest Azerbaijani poet. How shall we say? Anar says that Mirvarid Dilbazi was one of the greatest Azerbaijani poets. Nuray says, I like reading modern literature. Pay attention, children, here to the usage of pronoun. Nuray says, so how shall we say in reported speech? Nuray says that, or we can omit that, she likes reading modern literature. Then the students say, we can speak English well. The student say that, or say they can speak English well. They can speak English well, okay? Well done. And this is your assignment, my dear students. Exercise number 5, page 76. Change the sentences into direct speech. And the exercise number 75, write an essay, my favorite writer or poet, and about his literary activity. So, my dear 10th graders, I would like to conclude our lesson with an extract from poem from my favorite poem, Azerbaijan, by our favorite writer, playwright, poet, Samat Vurgun. All people know that you are my land, my life, my nest, my country grant, my dearest mother, my native strand. Can one split a body and soul in a man? Azerbaijan, Azerbaijan. Round Karabakh, my heart roams gay. On this hill or on that would stray. Let the wind bring from far away the song of the master singer Han, the Eastern song of Azerbaijan. My dear 10th graders, I hope that you have learned a lot of facts about our notable authors, writers, poets, and you know that we have a great treasure. I have spoken today only about part of it. But before telling you goodbye, I would like to remind you about COVID-19 pandemic. If you don't want to be infected and if you want to slow down the spread of this dreadful illness, you should take into consideration that you should follow a good hygiene rules. Wash your hands frequently, wear masks when around people, keep social distance and eat nutritious diet. My dear students, goodbye. See you next time. Salam değerli onuncular. Bugünkü coğrafya dersimiz yerin geoloji inkişafı, qırışıqlıq vilayətləri və platformalar eyni zamanda dağ əmələ gəlmə mərhələləri ilə bağlıdır. Bu dərs sayəsində bizim əldə edəcəyimiz əsas bacarıqlar nələrdən ibarətdir? Yer qabığında baş verən dəyişiklikləri şərh etməyi bacaracaqsınız. Eyni zamanda geoxronoloji cədvəli təhlil etməyi bacaracaqsınız. Bugünkü günümüzün əsas sualı və bugün ətrafında düşünəcəyimiz əsas sual ekranda görünür və biz bunu səsləndirək. Yer qabığı necə formalaşmış və hansı dövrləri əhatə etmişdir? Yer qabığının formalaşması ilə bağlı, ümumiyyətlə yerin formalaşması ilə bağlı ümumi fikirlərimiz əvvəlki dərslərdə olub. Lakin onun necə formalaşması əsasən bugünkü dərsimizin mövzusudur. Yer kürəsinin inkişaf mərhələlərini biz keçən dərslərimizdə təhlil etmişdik. Yer kürəsinin inkişaf mərhələlərini iki hissədə biz səciyyələndirdik. Yerin planetar inkişaf mərhələsi və yerin geoloji inkişaf mərhələsi. Planetar inkişaf mərhələsi ilə bağlı olan fərziyyələri, orada olan müddəaların hər birini biz səsləndirdik. İndi isə bugünkü dərsimiz əsasən onun geoloji inkişafı ilə bağlıdır ki, bunu biz geoxronoloji cədvəl əsasında təhlil edəcəyik. Yerin geoloji inkişafı, yəni Pantalasın yaranmasından sonra,
yer səthinin formalaşmasını biz eonlara, eralara və dövrlərə bölərək səciyyələndirəcəyik. Gəlin baxaq, geoxronoloji cədvəl hansı eonlara, hansı eralara və hansı dövrlərə bölünür. Biz təbii ki, indiyə qədər mövcud olan sistematikadan istifadə edəcəyik, lakin bunun daha mürəkkəb formaları var ki, dünyada tətbiq olunur. Daha xırda dövrlər, daha kiçik eralar deməli, dünyada təhlil olunaraq şagirdlərə eyni zamanda ictimaiyyətə çatdırılır. Bizim əsas bugün hansı Yəni, istifadə edəcəyimiz hansı eonlar, hansı eralar və hansı dövrlərin olması ilə bağlıdır, gəlin onları bir-bir səciyyələndirək. Yerin geoloji inkişafında əsasən iki eon var. Eon daha böyük geoloji zaman vahidi hesab olunur və kriptozoy və fanerozoydan ibarətdir. Kriptozoy, kripto, gizli zoya həyat, yəni həmin dövrdə onurğalı canlıların, deməli, orqanların, skeletlərinə rast gəlinmədiyinə görə biz gizli həyat dövrü adlandıracaq. Fanerozoy isə aşkar həyat dövrü adlanır və biz onun tərkibində də müxtəlif eraları müşahidə edə bilərik. Kriptozoy eonunun tərkibində iki era mövcuddur, arxey və proterozoy eraları mövcuddur. Fanerozoyun tərkibində isə paleozoy, mezozoy və kainozoy eraları mövcuddur. Dövrlərə biz nəzər salsaq görərik ki, dövrlər əsasən eraların tərkibində bölünür. Arxey və proterozoyun məlum olan dövrləri bizim dərsliklərimizdə əks olunmayıb. Paleozoy və mezozoy və kainozoyun isə özünə məxsus dövrləri var. Gəlin baxaq görək hansılardır. Paleozoyun tərkibinə daxildir. Kimbri, Ordovik, Silur, Devon, Karbon və Perim. Karbonun ikinci adı daş kömürdür. Mezozoya aiddir Trias, Yura, Təbaşir. Eyni zamanda kainozoyda paleogen, neogen və antropogen dövrlər bölünür. Bunların daha deməli, dərindən təhlilinə biz nəzər yetirsək görərik ki, hər bir geoloji dövrlər daxilində də qırışıqlıq mərhələləri baş vermişdir. Və onların tərkibində olan qırışıqlıqların özünə məxsus dağları, formalaşmış dağları vardır ki, bunlar da bu cədvəlimizdə görünür. Məsələn, biz burada səciyyələndirsək, arxey və proterozoy eralarını, eyni zamanda paleozoy erasının Kimbri-Ordovik dövrlərinə qədər davam edən qırışıqlıq mərhələsi Baykal qırışıqlığı adlanır. Paleozoyun Silur-Devon dövrləri tərkibində Kaledon qırışıqlığı baş vermiş, paleozoyun Daşkömür və Perm dövrlərini əhatə edən Hertsin qırışıqlığı formalaşmışdır. Mezozoyun Trias-Yura təbaşir dövrlərində Mezozoy və yaxud da Kimmeri qırışıqlığı, Kainozoyda isə Alp qırışıqlığı əmələ gəlmişdir. Onların tərkibində formalaşan dağları biz səciyyələndirsək görərik ki, Paleozoyun Hertsin qırışıqlığının sonuna qədər davam edən, eyni zamanda Mezozoyun əvvəllərində əmələ gəlmiş dağlar əsasən yaşına görə qədim dağlar hesab olunur və materiklər üzrə onların səciyyəsini biz burada müəyyən edə bilərik. Burada dağlarla yanaşı, bəzən biz yaylaların adlarında müşahidə edə bilərik. Yaylalar isə qədim yaylalar, bildiyimiz kimi parçalanmış dağların deməli, yerində yaranmış nisbətən alçaq relyef formaları hesab olunur. Alp qırışıqlığı isə müasir dağ əmələ gəlmənin formalaşdığı, müasir geosinklinalların formalaşdığı ərazilərdir ki, həmin ərazilərdə artıq biz tektonik proseslərin intensivliyini və aktivliyini müşahidə edə bilərik. Alp dağ əmələ gəlməsi sonuncu dağ əmələ gəlmədir ki, bu artıq müasir tektonik proseslərin baş verdiyi sahələr hesab olunur və burada yaranmış dağlar tektonik cəhətdən aktiv dağlardır. Geoxronoloji cədvəli eyni zamanda burada əmələ gəlmiş dağları, qırışıqlıq mərhələlərini səciyyələndirdikdən sonra gəlin görək, yer qabığının ümumi inkişafı bu mərhələlər üzrə hansı ardıcıllıqla getmişdir, yəni yer səthinin formalaşması prosesi. Biz bu slaydda onun aydın təzahürünü görürük. Fikir versəz görərsiniz ki, əvvəl vahid quru sahəsi formalaşdı, bunun adını biz Pangeya deyəcəyik və ondan sonra digər litosfer tavalarının hərəkəti nəticəsində formalaşmış materiklər öz əksini tapır. Pangeya qurusu əsasən iki hissəyə parçalandı, Lavrasiya və Honduvana, şimal materikləri Lavrasiya, cənub materikləri Honduvana adlandırıldı. Daha sonra isə get-gedə parçalanaraq müasir quruluş əmələ gəldi.
Bu dinamik prosesler günü bugün de devam edir. Litosfer tavalarının hareketi neticesinde onlar birbirinden uzaklaşırlar veya da birbiriyle tokuşurlar ve bu da gelecekte hardasa tahminen 100 milyon yıl sonra materiklerin muasir quruluşunun tam farklı formasına sebep olacaktır ki biz həmin xəritələrin, dinamiki xəritələr üzərində bunları müşahidə edə bilərik. Bununla bağlı kifayət qədər internet resursları var ki, siz onlardan istifadə edə bilərsiniz. Yer kürəsi 100 milyon il sonra və yaxud da 200 milyon il sonra hansı durumda olacaq? Səthin əsasən quruluşundan təbii ki, söhbət gedir. Biz bugünkü dərsimizdə eyni zamanda yer qabığının quruluşuyla yanaşı, orada baş verən dinamiki proseslərin nəticələrindən də danışmalıq. Bu yer qabığının quruluşu xəritəsidir və bu quruluş xəritəsində biz litosfer tavalarının sərhədlərini müşahidə edirik. Eyni zamanda onların hansı istiqamətlərdə hərəkətini müşahidə edirik. Onların hərəkətlərinin nəticələrini siz nisbətən aşağı siniflərdə keçmisiniz. Biz bilirik ki, litosfer tavalarının həm üfüqi istiqamətdə yer dəyişməsi var, həm şaquli istiqamətdə, üfüqi istiqamətdə yer dəyişməsinin nəticələri litosfer tavalarının konvergent və divergent sərhədlərinin formalaşmasına gətirib çıxardır və bu sərhədlərdə əsasən nələr yaranır aşağı siniflərdə bilirsiniz. Biz bu sərhədlərdə yaranmış tektonik aktivliyi çox olan və yaxud da sərhədlərdən uzaqda yerləşən tektonik cəhətdən pasiv sahələrin nə olması ilə bağlı bugün əsas danışacağıq. Litosfer tavalarının sərhədləri tektonik cəhətdən aktiv olduğuna görə bu sahələr geosinklinallar adlanır. Daxili hissələr isə platformalar adlanır. Geosinklinallar yerin inkişafının əvvəlki mərhələlərində mövcud olmuşdur. Lakin əvvəlki mərhələlərdə mövcud olmuş geosinklinal ərazilər hazırda platformalara çevrilmişdir. Gəlin baxaq görə geosinklinalların platformalara çevrilməsinin əsasən hansı mərhələləri vardır? Biz bunları təhlil edərkən görərik ki, əvvəlcə tektonik əyilmə prosesi nəticəsində süxurların toplanması, çökmə mənşəli süxurların əmələ gəlməsi, eyni zamanda çökmə süxur qatının qalınlığı nəticəsində həmin ərazilərdə təzyiqin artması, temperaturun artması metamorfikləşmə prosesinin getməsinə səbəb olub. Bu birinci mərhələnin əsas səciyyəvi xüsusiyyətləri hesab olunur. Növbəti ikinci mərhələdə isə artıq tektonik çökmə ilə yanaşı, eyni zamanda bəzi sahələrdə qırışıqlıqların formalaşması müşahidə olunur ki, bu tektonik qalxmanın sanki birinci mərhələsi hesab olunur. Daha sonra qırışıqlıqlar intensivləşərək daha böyük dağ silsilələrinin, dağ massivlərinin yaranmasına səbəb olur. Növbəti mərhələdə isə artıq dağ massivlərinin yaranması yer qabının qalınlığının artmasına səbəb olur ki, nəticədə həmin hissələrdə artıq tektonik proseslər pasivləşməyə başlayır və burada artıq platformaların yaranması üçün böyük imkan yaranır. Deməli, biz eyni zamanda dördüncü mərhələni belə də adlandıra bilərik ki, artıq bu platformanın formalaşma mərhələsidir. Bu zaman daxili qüvvələrin zəifləməsi ekzogen qüvvələrin fəaliyyətinin artmasına gətirib çıxardır. Biz başqa bir sxem üzərində yer qabığının və yaxud da litosferin ümumi formalaşması, eyni zamanda litosferin tərkibinin deməli, hansı hissələrdən ibarət olmasını baxın, bu slaydda da müşahidə edə bilərik. Bu slaydı siz diqqətlə nəzərdən keçirsəz görərsiniz ki, burada litosfer tavaları, böyük və kiçik litosfer tavaları əks olunmuşdur. Eyni zamanda platformalar və geosinklinalları biz burada görürük. Platformalar əsasən yaşına görə iki hissəyə bölünür. Qədim platformalar və cavan platformalar. Qədim platformalar materiklərin kristallik özüllərinin formalaşdığı əraziləri əhatə edir. Eyni zamanda bəzi sahələr var ki, nisbətən miqyasına görə materiklərlə müqayisədə kiçikdir. Yəni, materiklərin hər hansı bir hissəsi ola bilər, okeanın hər hansı bir hissəsi ola bilər. Həmin platformaların özlərində də kristallik bünövrənin, özülün səthə çıxdığı sahələr var ki, bunlar qalxanlar və yaxud da sipərlər adlanır. Bu ilə bağlı siz 9-cu sinifdə kifayət qədər məlumat əldə etmisiniz. Cavan platformalar isə yaşına görə, yəni son dövrlərdə nisbətən yaranmış, yəni paleozoy geoloji erasında yaranmış platformalar hesab olunur və həmin platformalara aiddir Qərbi Sibir, Turan və Ön Qafqaz platformaları. Biz burada eyni zamanda dağları müşahidə edirik. Dağların əsasən yaşına görə də yenə növləri var. Qədim və cavan dağlar, qədim dağlar platforma sahələrinə nisbətən uyğun gəlir, cavan dağlar isə
kristallik Cavan dağlar isə əsasən litosfert havalarının sərhədlərinə uyğun gəlir. Təbii ki, burada litosfert havalarının yalnız konvergent sərhədində formalaşan dağlar uyğun gəlmir. Eyni zamanda deməli materik tipli havaların və yaxud da fərqi yoxdur. Eyni zamanda okean tipli havaların bir-birindən ayrıldığı orta okean dağ silsilələrinə də uyğun gəlir ki, bunlar müasir dağlar hesab olunur. Geosinklinalda yerləşən dağlardan təbii ki, söhbət gedir. Eyni zamanda biz bu sxemdə düzənlikləri də müşahidə edə bilərik. Geosinklinal ərazidə yerləşən yaylalar və ovalıqlar burada görünür. Təbii ki, bunlar da bizim test tapşırıqlarımızda, ümumiləşdirici tapşırıqlarımızda, mövzu sonunda verilmiş tapşırıqlarda öz əksini tapır ki, buradan sizin üçün çox asan olar həmin deməli, yerləri əzbərləməklə həmin tapşırıqları rahat icra edə bilərsiniz. Burada yenidən fəallaşmış dağlar öz əksini tapmışdır. Yəni, qədimdə platforma sahəsi kimi formalaşmış. Daha sonra tektonik proseslərin aktiv müşahidə olunduğu sahələrə uyğun gəldiyinə görə həmin ərazilərdə yenidən qalxmalar müşahidə olunmuş və yaxud da enmələr də ola bilər. Həmin ərazilərə aiddir Tianşan, Altay, Sayan, Baykal ətrafı dağ sistemləri, eyni zamanda Şərqi Afrika tektonik qırılma zonası daxildir ki, burada yenidən fəallaşmış ərazilər, yəni neotektonik proseslərin baş verdiyi sahələr hesab olunur. Eyni zamanda litosfert havalarının divergent sərhədləri burada əks olunub, orada formalaşmış adalar və həmin adalar üzərində olan bir neçə vulkan adı burada qeyd olunur ki, bu da bu dərsimiz üçün əsas mövzulardandır. Növbəti slaydda biz nəyi müşahidə edirik? Yer qabığında süxurların yaşının təyin olunma üsulları. Təbii ki, litosfer tavalarının hərəkəti nəticəsində tektonik baxımdan aktiv və yaxud da pasiv sahələr var. Aktiv sahələrdə qırılmalar, dağılmalar, sınmalar müşahidə olunur. O zaman biz süxurların yaşını müəyyən edərkən müəyyən çətinliklərlə rastlaşa bilərik. Pasiv sahələrdə isə artıq süxurların lay-lay toplanması prosesi gedir. Geosignal ərazilərdə də biz lay-lay toplanmanı müşahidə edə bilərik. Bu, təbii ki, ərazinin formalaşmasından asılıdır. Və orada süxurların yaşının təyin olunmasının əsasən iki üsulunu biz qeyd edə bilərik. Nisbi və mütləq üsullarla biz süxurların yaşını müəyyən edə bilərik. Nisbi yaşın müəyyən olunması zamanı biz əsasən süxurların yatım ardıcılığına diqqət edirik. Mütləq yaşın müəyyən olunması zamanı isə orada bir neçə kimyəvi element var ki, məsələn, urandır, toriumdur, radiumdur. Yəni bu kimi elementlərin zəncirvari yarımparçalanma dövrlərinə əsasən biz süxurların yaşını müəyyən edə bilərik. Nisbi yaşda çox aydındır ki, üstdə olan süxurlar cavan süxurlardır. Get-gedə aşağıya doğru getdikcə süxurların yaşının artması müşahidə olunur. Lakin tektonik qırılmaların, sınmaların, bir-birinə deməli süxur laylarının keçməsinin müşahidə olunduğu sahələrdə biz artıq onların nisbi yaşını təyin edə bilmərik. Məcburuq mütləq yaşı təyin edək. Bugünlük dərsimiz əsasən bunlardan ibarət idi. Ötən dərsimizdə mən sizə ümumiləşdirici tapşırıqları təkrar vermişdim. Gəlin onları da ümumi şəkildə istiqamətləndirici yöndə izahını verim və siz tapşırıqları doğru və yaxud da yanlış yazdığınızı burada müəyyən edə bilərsiniz. Birinci tapşırıq sırf deməli, sizin əzbər biliklərinizə dayanır. Burada biz konus və silindrik proyeksiyalar haqqında əlamətləri müşahidə edirik. Onların hansına uyğun gəldiyini təbii ki, əzbər bildiyiniz biliklər sayəsində çox rahat müəyyən edə bilərsiniz. Burada generalizasiyanın müvafiq olaraq ən çox və ən az olduğu miqyaslar hansılardır soruşulur ikinci tapşırıqda. Burada da biz generalizasiya anlayışını bir gözümüzün qabağına gətirsək, generalizasiya ümumiləşdirmə və yaxud da vacib coğrafi komponentlərin seçilib saxlanılması idi. Orada da biz qeyd eləmişdik, xəritənin miqyası böyüdükcə generalizasiya azalır. Miqyas kiçildikcə isə generalizasiya çoxalır. Siz də burada suala uyğun olaraq cavabları asanlıqla müəyyən edə bilərsiniz. Növbəti tapşırıqda artıq bizdən proyeksiya bilgilərimiz soruşulur. Kartografik proyeksiyanın növünü müəyyən etməklə siz burada baş verənləri asanlıqla müşahidə edə bilərsiniz. Məsələn, xəritədə daha çox və daha az təhrifə məruz qalmış ərazilər. Biz bu proyeksiyaya baxan zaman aydın görürük ki, bu hansı proyeksiyadır? Silindrik proyeksiyadır və silindrik proyeksiyalarda da
harada təhrif sıfıra yaxın olurdu? Təbii ki, ekvatorda, ekvator sıfır təhrifli xətt adlanırdı. Qütblərə doğru geçişdə təhrifin artması müşahidə olunur. Bu birinci sualın cavabını bu ilə müəyyən edə bilərsiniz. Qrenlandiyanın sahəsi 2,2, Afrikanın sahəsi 30 milyon kvadrat kilometr, lakin xəritədə onlar eyni boyda görünür. Bu da təbii ki, silindrik proyeksiyanın xarakteri xüsusiyyətidir ki, ekvatora yaxın ərazi Afrika olduğuna görə orada təhriflər azdır, xüsusilə xəritələr üzərində gördüyümüz sahə və yaxud da forma təhrifi burada azdır. Qütbə getdikcə həmin təhriflər artır və nəticədə Qrenlandiyanın sahəsi daha böyük təsvir olunur. Bu da sualımızın cavabı idi. Növbəti suallarda isə artıq burada bir məsələ əks olunub. Biz burada təhrifi müəyyən etməliyik. Bu ilə bağlı ötən dərsimizdə xeyli biz tapşırıq işlədik. Siz həmin dərsdəki biliklərinizdən istifadə etməklə çox rahat yolla bunu müəyyən edə bilərsiniz. Və eyni zamanda 5-ci tapşırıqda qeyd olunur ki, hansı xəritələrdə təhriflər nisbətən az olar. Təhriflər təbii ki, xəritənin miqyasından, məzmunundan, eyni zamanda kartografik proyeksiyadan asılı olaraq dəyişir və bu proyeksiyaların növlərinə əsasən, eyni zamanda xəritənin miqyasına əsasən təhrifləri burada müşahidə edə bilərsiniz, hansında çoxdur, hansında azdır. Bununla da dərsimiz yekunlaşır. Növbəti dərsimiz üçün tapşırıqlar mövzuların sonunda verilmiş tapşırıqlar olacaq. Və biz sonda onu qeyd etməliyik ki, hal-hazırda bizim dərslərimizin distant olmasının əsas səbəbkarı olan COVID virusunun ondan qorunmasının üsullarını biz sizə diqqətinizə çatdıraq. Nə qədər biz təkrar-təkrar desək, siz onlara daha yaxşı riayət edəcəksiniz. Biz bundan əminik və şəxsi gigiyena qaydalarına, eyni zamanda davranış qaydalarına riayət etməklə özümüzü qorumalıyıq. Diqqətinizə görə sağ olun.